Salamlar, saygılar, aziz, hürmetli izleyenler. Her vaxtınız xeyir olsun. Yeni bir programla xidmətinizə gəlmişik. Bu program həsr olunur Azərbaycanın haqqında bir video yayıbdı Hüseyniyun. O video haqqında danışacağıq. Əlbəttə bir dənə də qonağımız vardı. Aslan bəy Xalidi. Çağırmışıq və Aslan İsabəyli də dər həqiqət. Həm onunla da bu haqda danışacaq və müzakirə aparacaq. Amma hər nədən qabaq istərdim bir dənə balaca başlanış ərz edeyim xidmətçə. Dostlar, Sabir bəy Rüstəmxanlı bir dənə parlamanda danışıbdı. Və Cüneyliləri orada müdafiə edibdi. Həqiqətən məni sevindirdi ki, belə ömür boyu elimizə, dilimizə xidmət edən Sabir bəy Rüstəmxanlı bu cür gözəl çıxışı məni sevindirdi ki, hələ də bizim Azərbaycanın daxilində və məxsusən deputatların içində belə fədakar insanlarımız vardı. Bu məni sevindirdi. Bu haqda bir dənə veriliş qoyacağım. İkinci bir mövzumuz budur ki, Mığanda seçkilər gedəcək. İkinci Beqoğlu turu. Bu haqda da mən sizə bir veriliş hazırlayacağım. Muradəli Rəhnayı haqqındakı bunun o cinayətkarlığını ifşa edəcəyəm. O nə cür bir cinayətkar insandı? Muğam milləti ayılın və belə cinayətkarlara səs verməyin. Bu haqda onu sənədli bir dənə Beqoğlu ifşa edib və onu sizə tanıtdıracağım ki, bu nə cür bir dənə İranda cinayət işlərinə əl vurubdur. Hər halda bunlar heç, amma Aslan bəy, xoş gəlibsiniz. Qoyun elə əvvəldə bir başlanışda sizi de Beqoğlu edin, lazım deyil təqdim etməyə. Biz salamlaşın, ondan sonra mən də videoyu hazırlayım, pəxş edək. Buyurun, danışın. Çox sağ olun, mən salamlayıram sizi. Təşəkkür edirəm məni bu verişə dəvət etdiyiniz üçün. Mən sizin bu televiziya vasitəsilə bütün tamaşaçıları salamlayıram. Gec də olsa hər kəsin yeni il bayramını təbrik edirəm. Buradan mən millətimizi və gəncliyimizi salamlayıram. Bəli, çox sağ olun. Bu video siz hətmən baxıbsınız. Bərhal, çox minnətdaram sizə ki, bizim dəvətimizi qəbul edib və təşrif buyurub gəlibsiniz. Amma bu video qulaq asaq elə hər ikimiz və millətimiz. Ondan sonra bu haqda müzakirə edəcəyik. Bu video Azəriha pəxş edibdi. Güya Hüseyniyun adlı Yəzidiyun deyək, desəydik, yaxçıydı Hüseyniyunla. Bu Yəzidiyun, yəni Yəzid Xamənəyə kimi Yəzidlərin cinayətkarları istəyirlər təbrik eləyələr. Və güya Azərbaycanın pulu parası yoxdur, ondan sonra İngiltərə ilə İsrail çıxıbdı, ortaya gəlibdi və Azərbaycanın prezidentini bunlar reklam edib. Beçara Azərbaycan prezidenti heç pulu parası yox imiş demək. Qoca İsrail buna reklam yapıymış. Əkşi, Azərbaycanın milyardlar pulu, sərvəti, ondan sonra dünyada o imici, ondan planı, behmanı, onun nə lazımdır reklam? Məsələn, iki dənə əks Təbrizə vurmaqla Azərbaycan dövlətini, məsələn, biz reklam edirik. Güya, məsələn, bu. Əslən, o Azərbaycan prezidentini dünya miqyasında adı, sanı, ondan sonra belə özü-özünü reklam edir. Deyir ki, o Farslar o bir dənə cadı var, deyir ki, ətir odu özü iyilənə, nəinki başqası cad eləyə. Biz nə qədər reklam eləyək, o Beqoğlu, onun vecinə də gəlməz.
Heç ona cad da olmaz. İnsan öz əməlinlə, öz siyasətinlə, öz zəkasınla, öz düşüncəsinlə özünü reklam eləyəcək. Bu bir. İkinci, Hüseyniyyundan biri yoxdur soracağı. Sən Hüseyniyyun nə cür WhatsApp-ı girdin, WhatsApp-ın armın orada qoyub, ondan sonra güya WhatsApp-la danışıb. Sənin dövlətin WhatsApp-a girə bilmir. WhatsApp'ı kontrol eləyə bilmir. Sən hardan onu kontrol elədin? Bu bir. İkincisi, niyə o müxatəbin heç nə adı var, nə sanı var, nə danışığı var? Niyə bunun danışığı yoxdur? Onu da buraxın da. Əgər həqiqətən düzdür mü? Buraxın. Ondan sonra quya dövlət təhlükəsiz nazirdir ki, orada uşaq becərir, uşaq. Uşağın səsi gəlir. Uşağın orada danışır, səsi gəlir. Hələ bundan biraz bıraxacam, ondan sonra bunun haqqında müzakirə eləyəcəyik. Salam aleykum əziz dostlar, hər vaxtınız xeyir olsun. Biz bugün çox maraqlı bir mövzu ilə qarşınızdayıq. Yəqin ki, bu mövzunu anonslarda da görmüşsünüz. Mövzunuz bəllidir. Azərbaycan hakimiyyətinin İran daxilində olan çirkin siyasətindən danışacaq ki, Azərbaycan xüsusi xidmət orqanları İsrailin göstərişi ilə İran daxilində hansı çirkin oyunlara əl atır. Əziz dostlar, yəqin ki, görmüşsünüz. Məsələn, xəbərlərdə gəlib ki, İlham Əliyevin şəklini kimsə divara vurur və yaxud da hər hansı türkçülük şüarları səsləndirirlər, separatist şüarlar səsləndirirlər, köyə təbrizlilər, ərdəbililər İrandan ayrılmaq istəyir və Azərbaycana qoşulmaq istəyir. Yox, əslən təbrizlilər ayrılmaq istəmirlər. Təbrizlilər o qurt meydanında yüz minlərdən adam insanlar ki, gəlib orada şuar verirlər. Onlar elə yalandan havaymış. Demək, onları elə yalandan səsləndirilmişlər. 50 il Əli Süleymanı şah zamanından mübarizə aparır. Əli Süleymanının 65 yaşı vardı. Əli Süleymanı məsələn elə yalandan birdən 3 ilinə zindanda qalırmış. Ağay məsələn başqa dostlarımızı deyək. Məsələn Yürüş Mehrəli bəy 6 il, 7 il məsələn zindanda qalır. Bunlar elə havasına Lətif Həsəni ondan sonra Molla Əzimi zindandan Beqovlu danışır, zindandan pəyamını verir, deyir Zəngəzura görə məni mühakimə edirlər. Zəngəzura görə mənə mühakimə edirlər. Bax, bunlar hamısı söz söhbət imiş. Bunlar heç yalandan danışırmışlar. Əki, heç bu sözləri deyən yox imiş ki. Bu sözləri deyənlər hava sözü imiş. Buyurun, dalın ardına qulaq asaq. Görün, bu işlər üçün nə qədər pul ayrılır və nə qədər əhəmiyyətlidir ki, bir neçə şəkili çıxarıb Bakıdan İrana gəlmək istəyir bu adam. Sadəcə olaraq, məsələn, bir dənə video çıxacaq ortaya və yaxud da 3-4 dənə video çıxacaq ortaya. Görün, bunlar üçün nə qədər əhəmiyyətlidir bu mövzudur. Keçək digər bir məsələyə. Bu bölmədə izah verir ki, hansı metodlardan istifadə eləmək lazımdır? Yəni, konkret tələbini eləyir bu şəxsdən. Yəni, bu dövlət təhlükəsiz nazirliyi, heç bunların zadı yoxdur. Bunlar sadə adamlardır, siravi adamlardır. Ondan sonra filan eləyir. İran hakimiyyəti asxırır da onun da xəbərini bilirlər. Xəbərini tutar adam. Bu deyir ki, heç bunlar çoban deyirlər. Nəm nə mənə deyirlər. Onlar A3 formatında çıxmalıdır. Serikopiyadan 9 dənə cəmi. Məsələn, 9 dənə şəkil vursun Təbrizdə, elə bir quya Təbriz ta inqilab elədi, hər nə qutardı. Əki ki, bu bir dənə məfkurədir, bu bir dənə düşüncədir. Bu, burada İlham Əliyev cənablarından söz getmir. Azərbaycan Respublikasından söz gedir. Burada Azərbaycan dövlətçiliyindən söz gedir ki, İlham Əliyev cənabları bütün zəkasınla, bütün düşüncəsinlə onu təmsil edir. Onu təmsil edir. Bu məhəbbət, bu sevgi,
Bu Beqovlu Məhcura Güney Azerbaycan'ın stratejisidir. Taktiki de diyor. Siz de buyurun da İsa Beyli cənabları, siz de buyurun bu haqda bir sözlü deyin. Teşekkür ederim size. Elbette böyle insanlar hakkında danışmak ve böyle adamlara vakti ayırmak özü necə deyirlər, hardasa bu adamlar biraz da böyüdür. Bunların mahiyeti bellidir. Bunlar Azerbaycan'dan kaçmış öz vətənlərində her hansı bir saha üzere ne mütexessislerine ellerinden bir iş gelir. Satqınlıqdan başka bir, işte, bir iş bunların elinden gelmiyor. Bunlar vətən xainləridirlər. Ve indi de düşüklər İran rejiminin casuslarının, terrorçularının eline Azerbaycan'a karşı bunlardan su istifadə edirlər. Bunların bir məfkurəsi yoxdur, bir təfəkkürü yoxdur. Təfəkkürə görə hansısa bir təzyiqlərə məruz qalıb ölkəni tərk etsinlər. Əgər siz fikir versəniz, orada danışan iki insanın güya səsini səsləndirir və onlar Azərbaycanda devlet adamlarıdır. Azərbaycan devlet adamlarını tanıyan, ümumiyyətlə Azərbaycanla tanış olan insanlar bilir ki, Azərbaycanın devlet adamlarının danışığı belə küçə danışığı deyil. Çünki hər hansı bir insan adice bir devlet organında işe götürüləndə onun nitq qabiliyyətinə üstünlük verilir ve nitq qabiliyyətindən mütləq imtihan verir. Ve xüsusilə bir devletin təhlükəsizlik idarəsindən söhbət gedirsə, birisi ki, xarici devletlerde ona intelligence deyirlər. Yüksək şəxsiyyətli, yüksək düşüncəli insan ve cəmiyyəti maariflendirə biləcək tefekküre malik olan insanlar təhlükəsizlik idarələrinə işe götürülürler. İran kimi değil, her yoldan geçen çobanı ülkede Təhlükəsizlik idarəsinə götürsünlər və nəticədə də 40 ildən sonra hakimiyyət belli dilə gündəndir. Bilirsiniz ki, İranda çox partiyalı sistem yox, çox kəşfiyyatçı bir sistem yaradıldı. Ölkədə sağına da Bey, sessiz dikkat oldu. bakırsan Evet. keşfiyat ümumiyyətlə vətəni və vətəndaşın təhlükəsizliyini qoruyur. Nəinki gedib vətəndaşın işinə müdaxilə edərək vətəndaşa maneçilik törədir. Ama bu rejim hakimiyyətə gələndən addığı addımlar nədən ibarət? Vətəndaşları sorğulanmaq, vətəndaşların inkişafının qarşısına almaq, səviyyəsiz işlerle məşğul olarak dünya devletleri içerisinde İran adlanan ölkədə yaşayan milletlerin abırını aparıb her bir yerde İran adı gələndə bütün dünya bilir ki, terrorçu bir hakimiyet bu milleti kontrol edir. Ve böyle bir insanlar da düşüptür o cür seviyesi adamların eline. Bu tamamıyla bellidir ki, kaçıp İran adlanan ülkede kumda gizlenmiş həmin adamlardır. Onlardan sui-istifadə ederek Sepahın İttilatı bir özü üçün senaryo yazıbdır. Aslında biz son vaxtlarda elde ettiğimiz bu videodan sonra bir məlumat vardı. Çok gülmeli bir məlumatdır. Deməli, Cənab Prezidentin şəkilləri Güney Azərbaycan şəhərlərində kütləvi şəkildə yayılandan sonra ittilatda ve Sepahan ittilatında təhlükəsizlik orqanlarında bir qrup yaradılıbdır. Onlara da külli miqdarda pul veriblər ki,
Bu insanlar kimdi? Bunları aktarsınlar, keşfetsinler. Aktarıp tapabilmeyipler. Ve ayrılan o pulları da yiyipler. İndi kalıplar ortalıktaki rehber adlı o başta duran çobana ne malumat verecekler? Ona göre böyle bir senaryo yazıklar ki güya bunlar keşfedipler, güya bunlar tapıplar ve eğer tapıplarsa siz güzel bir ifade işlettiniz. Karşı tarafın sesini niye yazmıyor, vermirsiniz? Verin de karşı tarafın da sesini. Her hansı Demirsiz bizim biya bre eliye. kültürlerimizin Biya bre istemirsen değerli biz de adamı ha biya bre eliye. evet, Koy biya biz bre de biya olsun bre ya. diye ha. Güney Azerbaycan'da bizim yiğitlerimizin hiçbir günahı olmadan özünüzden her hansı bir belediye bir neyse bir şeyler uydurup insanları gidip evinden tutursunuz. Sizin elinizde böyle bir malumat ola ve o insan da Casusluk hepsi damgası vurursunuz. Hiç belli oldu ki hiç ne Yani casus var. hepsi olan insanlara siz hansı damgaları vurmadınız? Azerbaycan devletine bağlılıkla, Türkiye devletine ve elinizde her hansı bir faktınız var mıydı mı? Yoktu. Siz millete tezik gösterebilirsiniz ama komşu devletler senin gözünü çıkartabilirler. Sana diyer ki sen beynelxalq mahkemede faktlarını ortaya çıkart yine. Sen beni suçluysan ve insanlara hapsedip değilsen ki ben onları istikametlendirmişim fakt ver yine. Sen fakt verebilmediğin için özünü çetin vaziyette koyursan, pis vaziyette koyursan. Onun için de bu rejimin mahiyeti tamamıyla bellidir. Ben istemiyorum burada çok meselelere tokunum. Cenab-ı Hazretin şekillerinin Güney Azerbaycan'da yayılması işiyle meşgul olan biraz insan eğer bir iki saat o işle meşgul olsa en azı ben demirem bazı meseleleri. En azı benim Azerbaycan gazetinde verdiğim müsahibeni bir nezerden geçirirdi. Ve onu nezerden geçirseydi çok duman ki benim sesim yayılacaktı. Maraklıdır ki siz gidip hansısa bir çobanın sesini yayırsınız ve bu onu gösterir ki bir rejim kimi iflastasınız. Siz hakimiyeti tahvil vermek mecburiyetindesiniz. Artık İran adlanan ülkede bütün milletler bilir ki onların çıkış yolu Türklerle bir yerde o bölgeni cennete çevirebilirler. Eks halde siz orada o milletleri uçuruma doğru aparırsınız. Siz bir toplum kimi hem özünüz hem de el altlarınız. Bütün imtihanlardan geçmişsiniz. Ona göre attığınız bütün adım ancak insanda nifret uyadı. Bunu en tecrübesiz insan da bu sesi dinleyende bilir ki sizin çirkin ve çok yüngül oyunlarınızın terkip hissesidir. Devletçilik farklıdır. Bir devlet başka bir devletin keşfiyatı hakkında müeyyen bir informasyalar elde eden de onu hansısa üçüncü, dördüncü böyle avaraların eliyle açıklamır. Onun hakkında hususi televizyon verilişleri, senedli filmler ve cemiyete profesyonel şekilde açıklama verir ki bu tedbirler geçirildi, bu ameliyatlar geçirildi ve aparılan bu işler neticesinde biz bunu keşfettik. Ne diyeyim ki Ama sen Azerbaycan devleti, ha. çok özür istiyorum. Azerbaycan Değil. devleti İran'ın o terör ameliyatını sefirliğe, elçiliğe ifşa etti. Çok senetli, çok faktlı, Değil, faktlı değil. ortaya. Bütün dünyada beledi. Yani onlar cemiyete yanlış malumat verebilir. Cemiyetin müeyyen kesimini anlatabilir ama bütün toplumu milletleri anlatabilmez. O cümleden devletleri ve onların elinde herhangi bir senet yoktu ki çıkıp bu istikamette bir televizyaya senetli filmleri hazırlasınlar. Ona göre de ne Azerbaycan devleti ne Türkiye devleti bu meseleye ciddi yanaşmıyor. Sadece olarak ortalıkta böyle bir cefen meseleleri ortaya atmakla bizim Güney Azerbaycan'ın özünde gençler arasında bir
siyasi təbliğat apararaq bəlkə 5-3 nəfəri aldatsınlar deyə bu tipli verilişləri Aslan bəy, gətirirlər. Baxın, düz istəyirəm, sözünüzü kəsirəm, çox bağışlayın. Dünyada indi axmaq adam yoxdur. Dünya ayrı bir miqyasda və ayrı səviyyədə qabağa gedir. Siz bir görürsünüz ki, çobanın da əlində bir dənə telefon oturub orada informasiyaları izləyir. İndi daha dünya o bir dənə deyirlər ki, o bir dənə kəndə dönübdür. Həqiqətən bir kət kimi olubdur. Bilirsiniz, tamamilə mən sizlə razıyam. Bir də ümumiyyətlə dünyada, bu müasir dünyada bir devlətçilik şuuru vardır. Bir də devlətçiliyin idarə edilməsi strategiyası vardır. Hər hansı bir devlətlər başqa devlət haqqında hansısa ittiham irəli sürəndə o strategiyaları riayət etməlidir və müəyyən faktlarla qarşı tərəfi suçlamalıdır. Əks halda qarşı tərəf o beynəlxalq məhkəmədə sustura bilər. Ona görə bunlar görürsünüz, rəsmi adamlarını ortaya çıxarda bilmirlər. Çünki əllərində heç bir sənəd yoxdur. Və belə ikinci, üçüncü səviyyəsiz adamların vasitəsilə belə bir təbliğat aparırlar. Təbii ki, əgər Azərbaycan dövlətinin vaxtı olsa, istəsə belə bir məsələyə cavab versin, tələb edər ki, sənədlərini ortaya qoy. Sənədlərini ortaya qoymursansa, ona qarşı başqa ittihamlar irəli sürə bilər. Onun üçün də həm də dünyada informasiyalar o qədər sürətlə inkişaf edir ki, adi bir adama artıq əvvəlki kimsən durub izah etməməlisən saatlarla devlətçiliyin idarə edilməsi, devlət prinsipləri, kəşfiyyat orqanlarının fəaliyyət istiqaməti, hər kəs bu haqda istədiyi ki, məlumatı əldə edə bilər. Və bir daha nəyi göstərdi? Bir daha onu göstərdi ki, bizim qarşımızda duranlar çox səviyyəsizdir, çox şuursuzdur, çox təcrübəsizdir. Və bu bizim millətimiz üçün, bizlər üçün böyük bir şansdır. Əziz millətimiz, əziz gənclik, belə bir şuursuz hakimiyyətlə üzrəsiniz. Bunun hakimiyyətinin təhvil verilməsi bir gün belə almaz. Nə zaman hakimiyyətini şahrislər təhvil vermə məcburiyyət qarşısında qalır, o cəmiyyət, o toplum birlik yönündə çiyin-çiyinə bir istiqamətdə yürüyə bilsin. Bu rejim indiyə qədər çalışıb toplumumuzu öz tərəfinə çəkərək hakimiyyətini qorusun. Hakimiyyət deyərsək də əgər. Amma mən düşünürəm, bugün bizim gəncliyimiz həddindən artıq məlumatlıdır, biliklidir və bu il, mən inanıram ki, bu il bizim oyanış və birlik ilimizdir. Bizim gəncliyimiz bu birliyi nəzərə alaraq mariflənməyə doğru və bir-birinin yanında, bir-birinin bir-biriyle çiyin-çiyinə öz milli mücadiləsində ciddi uğurlar əldə edəcəyik biz. Buna heç şübhəm yoxdur mənim. Çünki bu hakimiyyət indiyə qədər millətlərə bədbəxtlikdən başqa bir şey gətirməyibdir. Və o qaçıb o gizlənənlərə də demək istəyirəm, yazıqlar. Onlar öz rəsmi kadrlarını qoruya bilmirlər. Hər gün dünyanın bir yerində tutub qulaqlarını kəsirlər. Siz taleyinizi onların əlinə vermişsiniz. Mən çox sevinirəm ki, ölüm hökmünüzü imzalayıb İran rejimində onların qulluğundasınız. Allah sizlərə rəhmət etsin. Çox sağ ol, gözəl açıqladın. Azərbaycanın milli hərəkəti bağlı olmayan bir hərəkətdir ki, kütlənin içindən beqoğlu çıxıb və kütlənin kütləyə sövkənərək mübarizəsini qabağa aparır. Hər halda biz bunu zaman zaman görürük ki, əgər biz də bağlı olsaydıq, başqa o bağlı qruplar kimi, o terrorist qruplar kimi biz də
Her ne imkanatımız olardı. Yani bizim televiziyada işleyenlerimiz heç bir qəpiç pul almır. Hamısı müftə işləyir. Ondan sonra hamısı o farslar demişə dav tələbana gəlir, yalvarır ki mənə imkan verin, mən də oradan danışım. Hər halda biz əlbəttə bir dənə tribunuq, azad bir tribun, hamı istifadə edə bilər. Bütün insanlar gəlib burada danışa bilər, fikirlərin, azad fikirlərin düşüncəsini deyə bilərlər. Amma dostlar, Azərbaycanla bizim aramızda qardaşlıq öz dövlətimizdir. O öz dövlətimizi həmişə biz, öz dövlətçilikimizi biz qoruyub saxlamaq bizdə vicdanı məsələdir. Yəni vicdanla, namusla, şərəflə öz dövlətçilikimizi, öz dövlətimizi qoruyub və onu göz bəbəci kimi saxlamalı yox. Bu bizim atalarımızın, babalarımızın min il o İran adlanan coğrafiyada şahlıq etdiyimizin mirasıdır, yadigarıdır. Bu Babəklərin, ondan sonra Səfəvilərin, Əfşarın, Qacarın yadigarı və mirasıdır. Bu şahlığın nə nisbəti Farsla, nə əlaqəsi Fars kültüründən, mədəniyyətindən? İndi Fars hökuməti özünə çıxır, deyir ki, biz min il burada şahalıq eləmişik. Nə min il burada bizim mədəniyyətimizin, kültürümüzün cadı vardı, binası vardı. Amma bu bina türklərin binasıdır. Bu bina azərbaycanlıların binasıdır ki, indi İlham Əliyev onu çiynində daşıyır. İlham Əliyev buna, bizim İlham Əliyev cənablarına çox tənqidlərimiz vardı. Buna baxmayaraq, niyə? Dövlətimizin inkişafı üçün ona tənqid də eləyirik. O cür deyil ki, məsələn, elə tey əl çalaq, ay, sağ ol, sağ ol, sən cad edirsən, yaxşı işləyirsən. Yox, biz yaxşı işinə də dəyər veririk. Qarabağda bizim o sınmış qürurumuzu uzatdı. Dünya miqyasında bizim abrımızı, heysiyyətimizi, şərəfimizi şövlələndirdi. Budur. Amma İran hakimiyyəti nə cür hakimiyyətdir? Dünyaya terror sadır eləyir. Ondan sonra dünyada dünyanın təhlükəsizliyin yerə verir gedir. Ondan sonra dünyada hər iş olsa, hər yanda terror olsa, orada İran hakimiyyətindən. Bəy, icazə verirsəniz, mən burada sizin bu fikrinizin müdaxilə edərək bir məsələyə aydınlıq gətirim. İndiki bu Fars, yəni özlərini belə hesab edəyin ki, İranda hakimiyyətə əl alıblar və bütün hakimiyyət Farslarındır. Bunları ümumiyyətlə narahat edən nədir mahiyyətcə? Və o Güney Azərbaycan şəhərlərində kütləvi şəkildə o şəkillər ki yayılmışdı, orada yazılan o sözlərdir. Birinci, mən tamaşaçıların diqqətini çatdırmaq istəyirəm ki, orada cənab prezident Ataturan adlandırılıbdı. Güney Azərbaycanlılar, Güney Azərbaycan aydınları belə bir cümlə yazdıblar. Biz əminik, Qarabağın fatihi böyük Azərbaycanın fatihidir. And olsun Azərbaycana. Maraqlıdır. İran adlanan ölkədə and olsun, nə bilim, hitə, qurda filan. Bu təksib olunur, milli dəyərə and içindir. Birinci rejimi narahat edən məqamlardan biri. İkinci, orada deyilir, Qarabağın azadlığı Zəngəzur yolunun açılmasına doğru gedir və Türk devletlerinin
siyasi ve iktisadi inkişafına şərait yaradacaq. Güney Azərbaycan azadlığı buradan təbii ki istər istəməz öz payını alacaq. Və bu gündə siyasi iradə göstərən İlham Əliyev Güney Azərbaycanlılar tərəfindən Ataturan adını verərək Ataturan səsləyirlər. Çünki başlanğıc təşəbbüskar və bunu həyata keçirən Azərbaycan prezidentidir. Burada söhbət Azərbaycan prezidenti İlham Əliyevdən getmir. Qarabağın azadlığı ilə bağlı hər kim olsaydı Ataturan adını ona verəcəkdi Güney Azərbaycan. Və sabahları yenə də başqa hər hansı bir insan gəlib Azərbaycanın prezidenti olsa və Zəngəzurun açılması ilə bağlı ardıcıl böyük Azərbaycançılıq strategiyasından çıxış edərək həmin siyasəti davam etdirsə, yenə Güney Azərbaycanlılar onun arxasında duraraq Güney Azərbaycan şəhərlərində ona təşəkkür edəcəkdir. Bu bir təşəkkürdür. Bilirsiniz, heç bir milləti toplumu sən pulla alıb onu kütləvi şəkildə gündəmə gətirə bilməzsən. Misal olaraq İran adlanan bu rejim, bu şubiyyəçi rejim, bu illər ərzində neçə trilyon dolar pullar xərcləyiblər. Nəyə nail olublar? Çünki istiqamətləri terror təxribat yönlü olduğuna görə ancaq özlərini də və millətləri də biabır ediblər. Ona görə də bu rejimin bu milyardlarla xərclədiyi belə deyək, bu təxribat yönlü işlərinin ümumi nəticəsi nə oldu? Millətlər başa düşdü ki, İran adlı bir şey ki var, ondan artıq çirkin bir nəysə yoxdur. İran adının möhtəşəmliyinə kölgə gətirdilər bunlar. Onu vurub darmadağın etdilər. Və Xumeyninin də, ya indiki hakimiyyətin başında duran Xamenei'nin də ən böyük xidməti millətlərə oldu. Bunlar mənfi belə bir addım atmaqla millətləri ayıldaraq öz milli dəyərlərinə doğru sürüklədilər. Belə bir misal var, deyir, elə bir pis şey yoxdur ki, onun yaxşı tərəfi olmasın. Bunlar pislik etdikcə cəmiyyət ayıldı. Bunlar pislik etdikcə gəncliyimiz ayıldı. Və bu günləri bizim Güney Azərbaycan gəncliyi öz milli dəyərlərinə sahib çıxır. Varislik prinsipindən çıxış edərək milli dəyərlərinin arxasında durur. Təbii ki, bunları bunlar rahat edir. Ona görə də çalışırlar buna kölgə salsınlar. Bu da mümkün deyil. Və İcazə verirsiniz, bir dənə mən burada sizdən sual soruşum. Baxın, bunlar müddəidir, İran hakimiyyəti müddəidir, biz dincilici qoruyuruq, şiəçilici qoruyuruq, ondan sonra İslamiyyəti qoruyuruq. Amma cəvad təbai kimi insanlar ki, heç etiqadı yoxdur, birdən prezident ona midal verir. Ağayır, Həsən Ruhani ona midal verir. Bu öləndə bütün məraci təqlidi qul ona cad eləyir, təsliyyət deyir, baş sağlığı verirlər. Baxın, bu adam öləndə vəsiyyət eləyir, məni yandırın o zərtoşdurlar kimi. Bu nə cür olur? Burada bu şiəni müdafiə eləyən hökumət gəlir belə bu cür Allahsız bir insanı müdafiə edir. Bu rejimin ümumiyyətlə fəaliyyətlərini bu illər ərzində təhlil edəndə paradokslar əddindən artıq çoxdur. Bir insan vəsiyyət edir, məni yandırın, amma o adama yəni mahiyyətçi şiəçiliyi və yaxud ümumiyyətlə dinçiliyi inkar edir də, hər hansı bir dini prinsipləri inkar edir. Bu gəlib ona medal verir. Niyə? Çünki Türk millətinin özündən
baş kaldırıp Türk milletine karşı olduğu için. Bu rejim kime gidip dostluğu edir? Azerbaycan Müslümandı, Şiyedi. Ermeninin yanında niye durur? Özü de maraqlıdır ki, özünün təbliğat etdiyi ve formalaşdırıb Azerbaycan'a casus kimi gönderdiği adamlara belə bir təlim keçir ki, hər hansı bir müsəlman kafirlə dostluq edərsə, o da kafirdir. Bəs yaxşı, sən bir devlet kimi, devlet prinsiplərini, hakimiyyət prinsiplərini ayaq altına qoyursan, kafirlə əlaqə yaradırsan. Bəs o zaman sən kafirin başında diyanırsan. Yəni, paradokslara siz fikir verin, ümumiyyətlə heç bir ölçüyə sığmayan bir məntiq deməyək, məntiqdən çox uzaq insanlardılar bunlar. Mən bayaqları dedim, təkrar etmək istəmirəm. Devlətin idarə edilməsi üçün müəyyən bir şuur lazımdır, təfəkkür lazımdır. Devlətçilik təfəkkürünü mənimsəyən insanlar cəmiyyətin maariflənməsi yönündə, inkişafı yönündə o devlət idarə edə bilərlər. Ümumiyyətlə, hakimiyyətin mahiyyəti nədir? Hakimiyyət niyə qurulubdur? Hakimiyyət qurulub vətəndaşların rifahının yaxşılaşdırılmasına və vətəndaşların mədəniyyətinin inkişaf etdirilməsi yönündə ictimai qəraldat bağlayır. Vətəndaşa deyir ki, mənə ehtibar et, sənlə qəraldat bağlayıram və söz verirəm, sənin rifahının yaxşılaşdırılmasında mən əlimdən gələni əsirgəməyəcəyəm və sənə söz verirəm ki, sənin cəmiyyətdə xoşbəxt yaşamağını təmin edəcəyəm. İctimai qəraldat. Bunlar bu ictimai qəraldatın hansına riayət ediblər? Səs alıb, sonra gəlib vətəndaşın özünü öldürmək istəyiblər. Yəni, mahiyyətcə devlətçiliyin əsas prinsiplərindən biri budur. Sən bunu görməzdən gəlirsənsə, sən hakimiyyəti tərk etmək məcburiyyətindəsən. Onların istifa vermək şuuru var, yoxdur. Onlar devlətçilik ümumiyyətlə mahiyyətcə nədir bilir, bilmirlər. Məsələnin mahiyyətini bilməyən insanlar da gəlib hakimiyyəti kontrol edəndə o hakimiyyətin sonu 40 ildən sonra belə olur. Azərbaycan devləti neçə il bu rejim hakimiyyətə gələndən sonra neçə il sonra müstəqilliyini əldə etdi? 10 il, ən az 12, eləmi? Bu müddət ərzində Azərbaycan devlətinin bölgədə və dünyada siyasi inkişafına siz baxın bir. Təbii ki, yeni qurulmuş devlətdir. Yeni qurulmuş devlətdə qüsurlar ola bilər, müəyyən şəxslər milli dəyərlərini, şəxsi dəyərlərinə qurban verə bilərlər. Amma bütün bunları, bu qüsurlarla bir yerdə Azərbaycan devlətini siz siyasi, iqtisadi və mədəni inkişafına baxın. Niyə? Çünki devlətçilik ağlı orada inkişaf etmə ərəfəsindədir. Devlət adamları işə götürüləndə onlara birinci tövsiyə nədən ibarətdir? Onlar söz verirlər vətəndaşların rifahının yaxşılaşdırılmasında və mədəni inkişafının yönündə əlimdən gələni əsirgəməyəcəm və ona söz verir, ona imza atır. İran adlanan ölkədə nəyə söz verirlər? Mən daha çox ağlayacağım, daha çox yalan danışacağım. Olmayan abstrakt bir nə isə adı altında milləti daha çox ağladacağım. Heç bir prinsipi olmayan hakimiyyətlərin ümumi siyasi fəaliyyət, siyasi fəaliyyəti demək olmaz, yəni strategiyalar da yoxdur. Axı, bunların strategiya deyək. Ümumi fəaliyyətləri bu formadadır. Ona görə də nə Güney Azərbaycan Türk millətinin, Türk gəncliyinin, nə Güney Azərbaycan Milli Azadlıq Hərəkatının heç bir devlətin puluna ehtiyacı yoxdur. Məsələn, bunlar görürsünüz, paradokslara baxın, deyir ki, bir yandan deyir Azərbaycandan pul alırlar, bir yandan deyir Türkiyədən pul alırlar, bir yandan deyir ki,
İsrail'den pul alırlar. İngiltere'den pul alırlar. Bunlar qansa sözünün mahiyyətini, qansa o utandıqlarının o ifadəni işlətməzlər. Əgər bir devlet icazə verir onun keşfiyatı hansısa xarici devletler tərəfindən maliyyələşdirilsin, o deməkdir ki, o devletçilik prinsipinə xəyanət edibdir. Həm də o zaman bu ola bilər ki, o devletin pulu olmasın. Azərbaycan devleti, nəinki dünyaya borcu yoxdur, Azərbaycan devleti dünyaya borç verir. O cümlədən sənin özünə borç veribdir. Sənin özünə borç veribdir ki, sən xətt açasan, Astaradan, Muğan tərəfdən müəyyən xətlər açasan və iqtisadi cəhətdən inkişaf edəsən. Sən nə edirsən? O pulları almışsan, yemirsən milyardları. Paxıllığın gəlir Muğan tərəfdən bizim sərhədlərimiz açılsın, insanların iqtisadi inkişafı, rifahı yaxşılaşdırılsın. Qarşısını almışsınız, maniçiyi törətmişsiniz. Qatarın yolunun açılmasıyla bağlı illərdir bu prosesləri süründürürsünüz. Qarabağda ermənilərin yanında durdunuz. İndi Zəngəzurla bağlı ürəyiniz azalır. Belə deyək, yerindən çıxsın və gözünüz çıxır ki, Zəngəzur koridoru açılsın. Təbii ki, bu açılacaq. Sən buna baş əymək məcburiyyəti qarşısındasan, sən bu son günlərdə verdiyin bu çirkin bəyanatların da cavabını təbii ki verəcəksən. Mən vaxtı çox almaq istəmirəm. Buyurun. Sual olsa mən sual cavabını almaq istəyirəm. Əlbəttə bizim gene də buna məcburam. Çünki biz və Azərbaycanın milli hərəkəti və zatı mövzusudur. Hər hal İran hakimiyyəti məsələsidir. İran hakimiyyəti bunu bilməlidir ki, Azərbaycanlıların yarısından çoxunun o tayda eli, tayfası, qohumu, bacısı, qardaşı orada yaşayır. Yəni bu dövlətçiliyi biz deyirik ki, həqiqətən bu bizim dövlətimizdir. Şayet bəzilərinə gülmək gələ. Nə dövlətimizdir? Bizim necə dövlətimiz ola bilər? Siz Güney Azərbaycanda bir adam tapa bilərsiniz ki, o tayda qohumu olmaya. Bu bir. Heç ümumiyyətlə mümkün deyil. Yəni, misallara elə sizin özünüz. Lap burada oturmuşsun mənim. Mən bəzi xanımım Azərbaycanlıdır. Azərbaycan vətəndaşıdır. İki dənə uşağım Azərbaycan vətəndaşıdır. İndi mən Azərbaycan vətəndaşıyam ya İran vətəndaşıyam? Mən o zaman üzüksürəm başlayın Azərbaycana gələndə nə bax 1990-cı ildə Azərbaycan bu bizim əslimiz Qarabağlandı. O qədər qohumlar mənim ətrafıma yığışdı ki, mən özüm çaşıb qalmışdım. Və onların vasitəsilə maraqlıdır ki, hələ Güney Azərbaycanda biz nə qədər qohum tapdıq. Oradakı qohumlarımız təzdən orada nə qədər... Yəni, bu bir millətdir, bir ailədir. Sən bunu parçalayıb İran adı altında bu milləti ayıra bilməzsən. Bu mümkün deyil. İndi o İran adlanan o coğrafiyanın bir şansı var. O zaman o coğrafiya qala bilər ki, yenidən türklər başqa millətləri qanadının altına alaraq hakimiyyətin idarə edilməsində başda yansınlar və o məntəqəni o zaman biz Gülüstana cənnətə çevirə bilərik. Əks halda bizim təbii sərvətimiz, yeraltı yerüstü sərvətlərimiz buna imkan verir ki, millətimizi xoşbəxt edərək öz istiqlaliyyətimizi qurub və müstəqil dövlətimizdə sakit sabitlikdə yaşayaq. Bu rejimin indiyə qədər apardığı bu illər ərzində siyasəti göz qabağındadır. Millətimizə zülümdən başqa bir şey gətirməyibdir. Bilirsiniz, yenə bax bu məsələyə istəyirəm mən Güney Azərbaycan gəncliyini və millətimizin diqqətini çatdırım, nəzərini cəlb edin. Bunlar deyirlər ki, Sasani hakimiyyəti 1000 il o tarixi kəsildilər, qayçılayırlar. Devlətçilik o zaman öz anlamını
özünde taşıyabilir ki o silsileli şekilde olsun. Davamlı şekilde nesilden nesile, nesilden nesile ötsün ki, keçsin ki, o gelsin, buna deyirlər ki, milli devletçilik tarixi. Ama bunlar min il bundan qabaq kəsiliblər və indi ya zəlzələdən, ya vəlvələdən hakimiyyəti ələ keçiriblər. Bu da bir müvəqqətidir. Mən inanıram ki, çox yaxın illərdə hakimiyyətlərini təhvil verəcəklər. Əks halda Fars millətini tarixin arxivi gözləyir. Çok sağ olun. Bizi o son da kararlıydı ki bir dənə böyle bir video bıraxaq, o ses faili bıraxaq. Onu bırakmak istəyirəm. Her halde isterdim onu izleyenlerimiz dinləsin. Buyurun. Salam aleyküm əziz dostlar. Her vaxtınız xeyir olsun. Biz bugün çok maraqlı bir mövzuyla qarşınızdayıq, yəqin ki, bu mövzunu anonslarda da görmüşsünüz. Vay, Hasan, qaşıdacam. İran daxilində olan çirkin siyasətindən danışacaq ki, Azərbaycan xüsusi xidmət orqanları İsrailin göstərişi ilə İran daxilində hansı çirkin oyunlara əl atır. Biraz da. Nura xalar bir çeşmə xoş edin, o şeylə. Bəhədə dino, miyamadam. Vay, Hasan, qaşıdacam. Vay, Hüseyin. Bəli. Axırda dostlar, bunun bu haqda sözünüz varsa buyurun. Ancaq demək istəyirəm budur. Fars şubiyyəçiliyin mahiyyəti budur. Əziz gənclik, əziz millətin, siz özünüz nəticə çıxardın. Bunlarla bir yerdə qalıb yaşamaq bizə baş ucalığı gətirir və yaxud üç nöqtə. Mən inanıram millətimiz bunların mahiyyətini bu verilişinizlə daha da yaxşı başa düşdülər. Qətən bilirsiniz, rəhmətli ki, Heydər Əliyev ölməmişdi. Mən bir dənə o qırıcı təyyarələr gəlib İranın o Xəzərdə zad eləmişdi. Təcavüz eləyib. Bəli, mən Bakıda idim o vaxt. Hə, neft bazarı. Onda mən İranda idim. İranda ve Tebriz'de Şems-i Tebriz gazetinde ben onda Beqoğlu yazırdım. Onun tahririye üzvüydü. Orada biz Ağaya Hamid İmanla zaten ediyorduk. Ben orada bir tane məqalə yazmıştım ki Heydər Əliyev Səddam Hüseyn deyil adlı bir tane məqalə yazmıştım. O məqalə bir herhal çıxdı. Orada ben demişdim ki 40 milyon Güney Azərbaycanlı Heydər Əliyevin arxasındadır. O Səddam Hüseyn deyil ondan zarafat ola. Həqiqətən dostlar bunu nə pul almışdım, nə mən o zaman hələ mən Azərbaycana da getmək hüququm yox idi. Yəni məmnul xuruc idim. Mən Azərbaycana o hadisədən sonra mən Azərbaycana imkan tapa bildim gələn. Niyə? Mən çıxışıma İran hakimiyyəti icazə vermirdi. Məmnul xuruc idim. Mən necə pul para ala bilərdim Azərbaycana? Çox gözəl yanaşdı. Heç Azərbaycan müstəqil olmamışdı. Üzr istəyirəm. 1354-cü ildə mən rəhmətlik Səlamullah Cavid'dən ki Pişəvərinin daxili işlər naziri olmuşdu. Mən onunla bahəm işləyirdik. Ya rəhmətlik Düstur Hüseyn Düzgün, rəhmətlik Fərzanə, ondan sonra Düstur Profesor Nitqi, Həmid Nitqi. Biz onlarla bahəm işləyirdik. Hələ də onların bir iddəsi qalır. Qalanları Ağay Həsən Məcizzadə Allah səlamət eləsin, tay qocalıbdır, bir zad eləyə bilmir. Ya bir o hələ dirilərin adını demədim. Dirilər hələ... Sizin vasitənizlə mən bütün ziyalılarımızı salamlayıram. Ziyalılarımızın onlara hamısına can sağlığı arzulayıram. Təbii ki, onlar bizim öncüllərimizdir və bizlər onların varisləriyik. Mən təşəkkür edirəm onların apardığı... Məsələn, Həsən Ağay Raşidi, Ağay Raşidi deyim, qoca kişidir.
məsələn, neçə yaşı vardı? O Azərbaycanın tarixin, Azərbaycanın mədəniyyətini, Azərbaycanın kültürünü, Azərbaycanın dövlətçiliyini, Məhəmməd Əmin Rəsulzadəni Beqolitin yazır. Aya, o pul para da ardındadır. Bilirsiniz, bu ləkədən başqa bir şey deyil. Əvvəla bu illər ərzində mən onu demək istəyirəm ki, yox, onun nəyə ehtiyacı var? Öncüllərimiz, bizim, bəy, bizim öncüllərimizin əsas bir prinsipi var idi və o prinsipi biz qoruyuq. Onlar çalışdılar hansısa rejimlərə əyilməsinlər və milli azadlıq hərəkatını müstəqil şəkildə aparsınlar. Misal olaraq, bəziləri deyir ki, biz silahlanaq. Güney Azərbaycan Türk millətinin çoxluğu elə özü ən düşmən üçün ən təhlükəli silahdan böyükdür. Və çox adamlara gəl, istəyibsə milli hərəkatı yönləndirsin, xarici devlətlərin əl altı olsun, bizim öncüllərimiz bunun qarşısında dayanır və bizlər də bunun qarşısında dayanmışıq. Adicə biz öz qardaş devlətlərimizə indiyə qədər gedib yalvarmamışıq ki, Milli Azad Xərəkatı ilə bağlı, Milli Azad Xərəkatının inkişafında bizə hər hansı bir yardım edin. Çünki bizim babalarımız, bizim öncüllərimiz bizə bir miras qoyubdu. Mirasın mahiyyəti də budur ki, bizim millətimiz müstəqilliyini kimsədən asılı olmadan əldə etməlidir. Hər hansı bir çirkin şeyə bulaşmamalıdır. Amma bu rejim çalışır bu təmiz hərəkatı ləkələsin. Bu da bilirsiniz, düzdür. Deyir, ax köynəyə tez ləkə düşür. Amma nə qədər ləkə atsan da bəllidir ki, o təmizliyə qarşı atılan bir ləkədir. Mən o vaxt, bəy, 1994-cü ildə 4 oktyabr hadisəsində prezident aparatının qarşısında çıxış etdim. Mən gənc idim. İran rejiminin bütün televiziyaları yazdı. Yazdı ki, Heydər Əliyev İrana mesaj verir, İrana təzik göstərir. İnanırsınız, mən 4 oktyabr hadisəsində gecə yarısı televiziyada çıxış edəndən sonra, bir həftədən sonra mən Azərbaycanda polis gəldi həbs elədi. Dedi, qardaş, sən kimsən, gəlib burada çıxış etmişsin. Düzdür, İran rejimi məni avtomatik olaraq elə şəkildə gündəmə gətirdi ki, və müəyyən dərəcədə o müsbət yönlü oldu, çox da incitmədilər. Yəni, maraqlıdır, o zaman bir gənc 17-18 yaşında görür ki, devləti təhlükədədir. Rusiyada müəyyən hərbiçilər və İran sipah pasların vasitəsilə Azərbaycanda Əbülfəz Elçi bəy rəhmətlikdən sonra yenidən bir devlət çevrilişinə əl atmaq istəyir. Gelir orada təhlükə də olsa canını atır, belə deyək, qurbanlıq kimi ortalığa və İran rejiminə mesaj verir. Ona hansı bir gəncəsən pul verib ora çıxarda bilərsən? Ona, milli dəyərə inancdan söhbət gedir, inancı olmalıdır. Bir gün adam zindanda qalır, ha? Bir gün o həbsidə qalır, ha? O bir gün deyə bilərəm ki, insan istəyir hər nəyin verə, o bir gün isarətdə qalmasın. Adicə bəy, baxın, bu xarici devlətdə yaşayan bizim Güney Azərbaycanlarımız var da, xarici devlətdə bir insan aylıq nə qədər onun gəliri olmalıdır ki, normal yaşasın. Ən azı bir 10.000, 12.000, 15.000 onun normal gəliri olmalıdır. Yəni Azərbaycan devləti doğrudan hər bir insana 12.000 dolar pul verir ayda, keçkinən İran rejiminin əleyhinə işləyinən. Güney Azərbaycanda sən o insanları ki, həbs edirsən, mən ərz elədim ki, bax bir, ağay Raşidi, dünənləri zad olmayıbdır. Şah zamanından indiyə qədər bu fəaliyyət edir. Diqqət edirsən,
Ağay Ali Rıza Sərrafi, ondan sonra hayatların bu zatda koyubdular. Bir sözlə mən buradan bütün ziyalılarımızı, aydınlarımızı salamlayıram. Bunların adları demək istəyirəm ki, bizim ziyalılarımız sizlər su kimi duru insanlarsınız. Heç o Azərbaycan hökuməti yox idi ki, onlar bu millətin milli mücadiləsinin önündə gedən insanlarsınız. Təbii ki, sizin kimi insanların koyduğu mirası da bizler çalışacağız. Lekelemeyek ve elə bir yere yönlendirek ki, bu ancak milletimizin istiqlaliyyatına doğru aparsın. Bu rejimin, bu farsçılığın, bu şubiyetçiliğin esas strategiyası nedir? Ortalığı qatsın, insanları lekelesin, insanları həbs etsin, təzik göstersin ve Azerbaycan Türkiye devletini gözden salsın. İsteyip desin ki, mən yaxşam onlar pisdir. Sənin yaxşılığın göz qabağındadır. Bu 100 il ərzində imtihanını vermişsən. Artıq bu millət sənlə yol getmək istəmir. Yaşasın Azərbaycan Türk milləti və onun gəncliyi. Çox sağ ol. Verilişimiz burada, əziz dostlar, sona çatır. Çox sağ olun. Yenə də buna təkid edirəm ki, heç kəs həyatın zamanda təhlükəyə salmaz ki, əmniyyətin xətərə salsın və isarətdə qalsın. İsarətli günləri görən insanlar qətiyyətlə mən düşünərəm ki, heç vaxt istəməz ki, bir gün zatda adam bir gün yox, bir saat o ittilatın əlində qalsın, ya savaşın əlində qalsın.